Bugün Fransanın Strasbourg şəhərində Avropa Parlamentinin növbəti iclası öz işinə başlayıb. İclasda Azərbaycandan olan nümayəndə heyəti də iştirak edir. Avropada olan bir qrup mühacir həm yerlimiz parlamentin binası önünə toplaşaraq aksiya keçirib. Soydaşlarımız Azərbaycanda olan siyasi məhbuslara azadlıq tələb edirlər. Siyasi məhbusların azad olunması, sonra bax burada Avropa Şurasının binasıdır və bildiyiniz kimi buradan bütün siyasi məhbuslara azadlıq istəyəcəyik. Bayram, Qiyas, Mehman, İlgar Məmmədov. Bugün birinci gündür. Gördüyünüz kimi. Go for democracy! Attention to Azerbaijan! Free Qiyas! Free Bayram! Stop all corruption! Who are your shareholders? Freedom for Mehman! Freedom for Qiyas! Please, hem, biraz çekesem. Böyle tut şurada, böyle tut. Freedom for Fuat Ahmetli! Freedom for İlgar Mamedov! No corruption in European Council. Stop. Stop corruption in Azerbaijan. EU, stop supporting Aliyev's regime. Go for democracy. Freedom for Qiyas! Freedom for...